Gürcüstan parlamentinin plenar sesiyasında hakim partiyayla müxalifət deputatları arasında dava düşüb. Gərginlik müxalif Vahid Milli Hərəkatı Partiyasının sədri Levan Xabeyşvilinin çıxışı zamanı baş verib. Müxalifət lideri və hakim partiyanın deputatı Dimitri Samxaradze qarşılıqlı bir-birini təhqir ediblər. Mübahisə daha sonra qarşı durmaya çevrilib. Sesiya hazırda davam edir. Qeyd edək ki, bugün plenar sesiyada mübahisəli xarici təsir qanununun 3-cü və sonuncu oxunuşda səsə qoyulması gözlənilir.